Her seher penceremden güzel göçe kuşların, eşidirim seslerin, nəğməsini kuşların. Bir gün olmayanda darıxıram onlarsız, axtarıram her seher, gelmir niyə sesleri sarı köynə kuşların. Yazda, yayda, payızda, uşaqdalı buranda, eşidirəm xoş avazlı nəğməsini quşların. Eşidirəm xoş avazlı nəğməsini quşların. Biri-birindən gözəl səsləri var onların. İlin hər bir fəslində dəyişirlər donların. Bu azad şəhərimdə azad olan quşların, dinləyirəm onların. Mən həvəslə səslərin, nəğməsini quşların. Dinləyirəm onların, mən həvəslə səslərin, nəğməsini quşların.